Uşaqlıqdan qohumlar, qonşular, tanışlar məni öz adımla çağırmayıb. Mənə cüllüt deyiblər. Bəlkə də o zaman bu sözdə şirinlik varmış. Hamı anama təsəlli verərmiş. Ürəyini sıxma, böyüyəndə ətə cana dolar. İllər keçdi. Mən ətə cana dolmadım. Yavaş-yavaş başa düşdüm ki, belə də qalacağım. Çox sağ olun. Lalə, xoş gördük. Salam. Xəbərim var, işə düzəlirəm. Doğrudan, təbrik edirəm. Sağ ol. Amma heç kəs inanmır, hamı təəccüb edir. Niyə ki? Hamı deyir, nə vaxtındır. Axı, boyun bacadan çıxmayıb. Yadına gəlir, uşaqlıqda bir yerdə oynayardıq. Uşaqlıq günləri daha keçdi. Bilirəm, amma istər-istəməz adamı yadına düşür. Ay, onda dalaşardı da. Bilirsən, qorxuram birdən işə götürmədilər. Sən də elə iş axtar tap ki, götürsünlər. Nəriman, bəlkə mənimlə gedəsən. Hayf, tələsirəm. Sağ ol, Cüllüt. Xoş gəldin. Cüllüt, məktəbdə əriyə bir ad qoyub sataşırlar. Uşaq vaxtı bu bəzən adama hətta şirin gəlir. Sonra illər keçdikcə, bu söz acılaşır. Buyurun, buyurun. Çok sağ olun. Siz gitmişsiniz. Please, buyurun. Prego, senyor. Buyurun yoldaşlar, geçin. Buyurun. Bitti. Siz gitmişsiniz. Gelmiyorlar. Buyurabilirsiniz. Vesselam. Evet. Niye orada durmuşsunuz? Ben. Yakın gelin görün. Size işitirim. Dediler ki bugün gelin bura. İşe arıza vermişim. Familyanız. Zeynalova. Berten deyin, işitirim. Lale. Zeynalova Lale. İşe başlayabilirsiniz. Hizmet lifti.
Neçinci? Üçüncü. Beşinci. İkinci. Biraz burada işleyip öz maşınımın sürətinə alıştım. Bəzən liftin kapısını açmadan hansı mertəbədə olduğumu bilirdim. Buyurun. Neçinci? İkinci. Düymeleri basanda löfüye bakmırdım. Her gün hey aşağı düşüp yukarı kalkırdım. Aşağı, yukarı. Aşağı, yukarı. Her gün. Buyurun. Sağ olun. Daha yer yoktur. Yer tapılar. Aa, neyiniz siz? Bu lüf rezinden değil ki. Lift bu kadar yükü kaldırmaz. Yok aşı. Elbette. Değilsen kaldırmaz. Yakşı baha göre. Sərnişin liftində işləyən qızlardan biri xəstələnib, sabah onu əvəz etməlisiniz. Buyurun. Çok sağ ol. Buyurun, geçin. Buyurun, buyurun. Sağ ol. Buyurun, geçin. Я не понимаю. Please, prego, señor. Comment, comment? Je ne comprends pas. Please. Ah, ascenseur. Non, non, merci. Je dois aller au kiosque acheter le journal. L'ascenseur, ce n'est pas pour maintenant, vous comprenez? Ne diyorsun? Yukarı kalkmak istemir. Diyesen gazet almak istemir. Aa, хорошо. Gider kızım. Neriman. Lala. Burada işlirsen, çoktan. He, ve sen? Ben de boş vaxtlarımda 7. mertəbədə banket salonunda çalıram. Məktəbdəki öz yerində. Hələ sirəm. Para gedirsən, gəl aparım. Sən gedişində ol. Mən hələ gərək yoldaşlarımı da gözləyəm. Kızım.
Onda gözle, bu saat gelirim. Buyurun. Thank you. Please. Olar? Elbette olar, buyurun. Sizinle hoşuma gelir. Buyurun. Buyurun. Neçenciye? 12'ye. Yine bakır bana. Garip adamdır. Aha, hoş gördük Rustam. Hoş gördük. Niye qaradır? Hiç öyle böyle. Eyb yoktur, alışarsan. Pazar günü biz uşaqlarla istəyirik dənizə gedək. Gedirsən gedək bizimle. Ne deyim? Gedək, çimərik, özümüzü günə verərik. Bilirsən ne qiyamət yerdir. Gedirsən. Ne bilim, baxaram. Mən də kinoya iki bilet almışam. Gedirsən mənimle. Hayf, məni gözləyirlər. Ha, get. Bağışlayın. Biz getdik. Sözümüz sözdür, saat 8'də. Necə oldu? Tapa bilmədim. Mən elə bildim sən zirəngi oğlansan, amma demə. Bu vaxt mən iki bileti hardan tapım? Baxmasam ölərəm. Gedim görüm, bəlkə heç olmasa sənin üçün tapa bildim. İnciməzsən ki? Tək sən razı qal. Get. Bu da iki bilet. Heç olmasa bir bilet. Sizdə, Lala. Kinoya gəlmisən? Hə, baxmaq istəyirdim, bilet axtardım, tapa bilmədim. Tapdım! Mən tapdım, özü də iki dənə. Harda? O qız verdi, pulunu da almadı. Buyurun. Sağ olun. Buyurun, keçin. Bura bax, bəlkə soruya qalsın. Nə danışdın? Belə fürsəti əldən qaçırmaq olar. Məşq eləməliyik. Harda, nə var? Hara aparım? Göyün 7. katına. Akşam çağı, sahil bağı, büyüden de ışıklara gördüm onu. Ala gözler, baktı keçdi, yüreğimi aldı keçdi. Sahil boyu gezir ama gözeli, gözeli. Sahil boyu gezir ama gözeli, gözeli. Hardasan yer tutmuran karar. Ben gezirem her yanı, ben gezirem her yanı. Tapım senin aslı ceyranı. Ben gezirem her yanı, ben gezirem her yanı. Tapım senin aslı ceyranı. Kara kaşlı, güzel çoktu. Ama ona bu sahilde bir day yoktur. Kaşlar kara, göz badamı, deniyeler her adamı. Sahil boyu gezir ama gözeli, gözeli. Sahil boyu gezir ama gözeli, gözeli. Arda sayan tut bu rakkalar. Ben gezirem her yanı, ben gezirem her yanı. Tapım senin aslı kiranı.
nazlı ceyranı. Güzel Bakı, güzel şehir, gezdim seni akşam seher o kızanı. Küçelerin gül ışığı, kız kalası yar aşığı. Sağ olun, meşkimizi eledik. Sağ olun. Sağ olun. Hoş geldiniz. Hemşe sizin lifte bineceğiz. Çünkü boş olur. Sağ ol Züllüt Hanım. Hansı mertebi? Bilmirik, banket salonu haldadır. Yettide. Aha. Sen bu hava hoşunuza gelir. Bağışlayın, fikirliydim. Neçe defedir sizin liftle kalkıram kızım. Adınızı bilmirim. Lale. Rahmanov. Rüstem Rahmanov. Sen de burada sen, besneci. Sen niye çimirsen? Hevesim yoktu. Diye sen sudan korkursan. Korkma, su soğuk değil. Ben hiç neden korkmuyorum. Yağış yağır. Acülük, ne diyen misin? Cansızın bir sen, kes avtobüse. Soğuk da ya, Cüllük. Cüllük, tez derpen. Thank you.
Hamı buradadır. Hamı buradadır. Yaxşı, gedək. Uşaqlar, bəs Lale necə oldu? Saxla, saxla! O cür Leysan yağışın altında suya atılmaqdan qorxmadı. Əvvəlcə qorxurdum, suya girəndən sonra hər şey dəyişdi. Sonra daha heç qorxu beləmədim. Hər halda çox qəribə mənzərə idi. Dəniz elə bil qaynayırdı. Qiyamət qızsız. Heç fikir vermisiniz? Kinoda həmişə baş rollara gözəl qızları çəkirlər. Axı həyatda belə olmur. Biri göyçək olur, biri kibir olur, biri də miyanə. Amma gördüyüm filmlərdəki qızlar hökmən qəşəng olur. Güya yer üzündə heç kibir qız yoxmuş. Elədir, mənə də elə gəlir. Lale, bilirsiniz, mən bir fikrə düşmüşəm. Sizin portretinizi çəkmək istəyirəm. Nə sərt üzü var? Bu məşhur rəssamdır. Gəl, bax qızım. Bunlarsa onun əsərləridir. Onun qəlbidir. Qızım, diqqətlə bax bir, bu sərt sifətli adam yalnız gördüklərini löhiyə köçürmür. O təbiyyəti tərənnüm edir. Gəl otur qızım. Axı, o niyə mənim portretimi çəkmək istəyir? O qədər gözəl qız var ki. Mən təkcə sənin üzvünün cizgilərini çəkmirəm. Mən sənin qəlbini, duyğularını, arzularını çəkirəm. Axı, bu çətindir. Çox çətindir. Lale, səni çağırıram, eşitmirsən? Yox, eşitmədim. Biletlərə görə çox sağ ol. Dəyməz. Və sözün niyə getmədin ki? İşim vardı, ona görə gedə bilmədim. İnanmıram. Axı... Özüm bil. Yaxşılıq eləyirsən, sonradan da danırsan, bunu necə başa düşmək olar ki? Nə eləmişəm? Lale. İşə düşdük ki. Tərpənməyin, belə baxın, belə, indi mən sizi eşidirəm, yaxşı eşidirəm. Mən ki,
Suram, danışmıram. Yok, danışırsız. Aydın danışırsız. Günler ötüb keçirdi. O her şeyi bilmek istiyirdi. Bilə-bil nəyisə mənə sübut etməyə, fikirlərimi yüzümdən, gözlərimdən oxumağa çalışırdı. Mən onunla danışanda heç sıxılmırdım. İşinizdən razısız Lalə? Bilirsiniz, ilk günlər laf gülməyim gəlirdi. Sərinçinlərim kabiniyə girən kimi ciddiləşir, quruyub qalırdılar. Lift aşağı inəndə nədənsə özlərini itirir, elə-bil ayaqları yerdən üzülür. Elə bil onlar çəkisiz olurdular. Müşahidəniz yaxşıdır. Yaxşı müşahidəsi olan adamlar həyat hadisələrini düzgün qiymətləndirə bilir, onun mənasını anlayır. Ürəyimdə bir arzum var. İstəyirəm həyatda maraqlı hər nə varsa, hamısını görəm, duyam. Lalə, nə üçün belə biraz bəzəkli danışırsınız? Yəqin ki, çox kitab oxuyuram. Çox vaxt kitabdakı qəhrəmanlarla söhbət eləyirəm. Evdə, küçədə, işdə isə nədənsə çox danışmaq istəmirəm. Çox vaxt öz-özümlə danışıram. Bəyəm sizin bir dostunuz, yoldaşınız yoxdur. Yox. Başınızı uca tutun. İndi özünüzə baxa bilərsiniz. Bu mən idim. Həm də mən deyildim. Mənə də oxşayırdı. Başqa qıza da. Heç bir şey başa düşə bilmirdim. Burada nə isə qəribə sir var idi. Nə isə bir möcüzə baş vermişdi. Mənimlə portret arasındakı fərqi anlaya bilmirdim. Bu şəklə baxdım, baxdım. Sonra anladım ki, portret mənim sifətimi, zahirimi yox. Ürəyimi, hisslərimi, bütün təbiətimi əks edir. Mənim belə olduğumu indiyədək heç kəs görə bilməmişdi. Amma baxın, mən varam, varam, varam. Portretdəki mən, həyatdaki mən. Sərnişin liftində işləyən qız sağalıb yenə işə çıxdı. Mən yenə də xidmət liftində işləyirəm. Heybi yoxdur. Taliyimdən razıyam. Cüllüt! Cüllüt! Eşitmirsən? Çəkil oradan. Hovuza düşərsən cüllüt. Mən cüllüt deyiləm, mən laləyəm. Xidmət lifti. Deyirlər, səhnə arxasında elə işçilər var ki, tamaşanın gözəl keçməsinə kömək edirlər. Amma tamaşaçılar onları heç vaxt görmürlər. Xidmət lifti də belədir.